Bir neçə regionumuza Qəbələ, Şəki və Naftalan şəhərləri, Qusar Şahdağ zonası, Xaçmazın Nabran zonasında turistlərin sayı digərlərinə nisbətən çoxdur. Amma Lənkəran və Gəncə Qazax zonası turist baxımından bir qədər geri qalır. Bunu dair Otellər və Restoranlar Assosiasiyası İdarə Heyətinin sədri Samir Dübəndi deyib. Samir Dübəndi qeyd edib ki, həmin regionların imkanlarını qonşu ölkələrlə turist mübadiləsi nəticəsində qaldırmaq olar. Bu regionlarda beynəlxalq aeroportlarımız var. Həmçinin Lənkəran, İran, Gəncə Qazax İqtisadi rayonu isə Gürcüstan sərhədinə yaxındır. Biz bu dövlətlərlə turist mübadiləsi apara bilərik. Bir tərəfdən də onu qeyd edim ki, bu regionların həm təbii, həm də antropogen turizm ehtiyatları çox yüksəkdir. Assosiasiyanın sədri hesab edir ki, bələdçilərin sayının artırılmasına ehtiyac var. Bugün peşəkar bələdçilərin sayı çox azdır. İnanıram ki, yeni yaradılan bələdçilər assosiasiyası bu problemlərin aradan qaldırılması üçün işlər görəcək. Əgər bu sahənin inkişafını istəyiriksə, vergi məsələlərində də daha münbit şərait yaratmalıyıq. Vergi məcəlləsinə edilən son dəyişikliklər bazara müsbət təsir edir. Xüsusən də elektron qaymə fakturaların icbari olması şəffaflığa gətirib çıxarır. Bu həmçinin bazarda bir günlük dırnaqarası şirkətlərin də aradan çıxmasına səbəb olub. Bir növ sığortalı biznes olub. Hamı nəyi, kimə, necə və neçəyə satdığını artıq bilir. Amma istərdik ki, xüsusi bir rejim yaradılsın. Həm otellər, həm restoran, həm də digər turizm obyektləri üçün xüsusi imtiyazlar tətbiq edilməsinə ehtiyac var. Qeyd edək ki, turizm agentlərinin göstərdiyi xidmətlərin təhvil qəbul aktları ilə yanaşı elektron qaymə faktura ilə də həyata keçirilir. Bu halda fakturada bu xidmətlərin agent qaydasında həyata keçirilməsi qeyd edilməli və bununla da həmin xidmətlərin dəyəri turizm agentliyinin gəliri hesab edilmir. Vergi məcəlləsinə edilən dəyişikliklərə əsasən, bu ildən mikrosahibkarlıq subyektlərinə əmlak vergisindən azad olmaların tətbiqinə başlanılıb. Bununla yanaşı sahibkarlara 75% gəlir vergisi güzəşti verilib. Əmək haqqının 8000 manata dəyə olan hissəsinin vergiyə 0 dərəcə ilə cəlb edilir. Bu güzəşt və azad olmalar turizm sektorunu da əhatə edir.